Studiyamızda Vidadi Bəylaroğlu Rızayev var. Oğlu Elnur Rızayevi axtarmaq üçün gəlib. Oğlu təxminən bir 4 gündür, yoxsa 1 ay. 1 aydır ki cavan oğlu, deməli Bakı Biznes Universitetinin sonuncu kurs tələbəsi. Bakıda həm də restoranlarda kirayə yaşayıb və restoranlarda ofisiant işləyib. Sonuncu dəfə 2 ay əvvəl yaşadığı kəndə gəlib, evdən Bakıya qayıtmaq adı ilə çıxıb. O vaxtdan Elnur haqqında heç bir məlumat yoxdur. Elnurun şəkillərini görürsünüz ekranlarınızda. Tamam, müdadır. Yaxşı, sakit olun, sakit olun. Sakit olun. Güzel, sakit olun. Sakit olun, kardeş, sakit olun. Namaz geldi, namaz geldi. Nə bilirsiniz ki, itirmisiniz? Bəlkə hardadırsa başına nəsə bir iş gəl. Balam qayıt gəlir. Balam qayıt gəl, qurbanın olum balam. Biraz özünüzü toparlayın, zəhmət olmasa. Biraz özünü toparla, özünü toparla biraz. Dadı. Toparla bir aydınlaşdıraq görə. Bir aydır ki hər yerə vermişsən mi, polisə falan da vermişsən mi? Polislərə bura gələndə 29-cu polis bölməsinə Şuşa qeydiyyatında özümdə. Sən Şuşadansan, hə? Dayılarımın adını açıqlamıram. Tanıyacaqsan necə? Tanımış adam, bu dəqiqə mazaya gələcək kim durmuşsun? Niyə dur çıx deyəcəklər, oğlun itib oğlunun axtarışına gəlmişsən də, nə var ki burada? İtib oğlu? Bir daha de. Oğlun itibdi. Oxşarı gəzirəm. Zeynədə gedim, oxşarı gəzirəm mən. Onda mən keçirəm. Hansı rayondan olub, dedi, kərtdən çıxacı kərtdi? Zahur bəy, hansı rayonu? Nə vaxt rəhmətə gedib oğlum, dədi? Qızı tədən çıxın. Tamam, toparla özünü, toparla, toparla. Toparla özünü. Nədən rəhmətə gedmiş? Maşin gedi aslında. Şəhərin istənim, mən dost olma daimimdə gedib dışarıya, Wi-Fi-ya maşin yolda vurdu. Maşın vurdu, öldürdü. Allah rəhmət eləsin. Allah ki, atana rəhmət eləsin. Tamam, tamam. Bacısı var mı kardeşim, oğlun, kızın var mı? Allah elin verdiydi bana. Tamam, toparla özünü, toparla. Bir daha de yaxşı, özünü. Yaxşı, yaxşı, özünü toparla. Bir daha da özünü toparla. Gəl otur, gəl otur, gəl otur, gəl otur, gəl otur, gəl otur. Otur, otur, bir daha da otur. Allah səbir versin. Ağır dərdli bir valideyn üçün. Belə bir axtarış eşidirəm ki, rəhmətə gedən insanın oxşarını axtarıb özünə təsəlli vermək. Çox böyük bir faciə, çox dəhşətli. Mən heyrətə gəldim sadəcə olaraq. Dadı, özünü toparla. Dadı, özünü toparla. Elnur,
yerime bağla. Bireyime dalmıştım elime. Bir daha de. Bu maşın qazası təsadüfi bir qaza olub, yoxsa vurub gedib kimsə? Yola çıxanda, Wi-Fi'ye gedəndə uşaqlar, tələbələr səs atmışmış. Səs atanda yolu birinci yolu keçib, ikinci bardiyonun arasında keçəndə Kamazın dalına maşın çıxıb. O adamlar gəldilər mi? Gəldilər. Mən şikayətçi deyiləm. Amma o sürət yoludur da. Mən babam ona görə ki, yerdə rahat yansın deyə. 40 gün bundan qabaq olub hadisə. Bəli, 50 gün olar. 40-ı çıxıb artıq. Hələ də barışa bilmir. Tamam, bir daha toparla özünü, həyat. Xahiş edirəm, oxşarın tapın, bəlkə təsəllümlü tanıram. Müsibətli bir axtarışdır. Müsibətli bir axtarışdır. Gör insan nədən təsəlli almaq istəyir? Öz itirdiyi rəhmətə gedən evladının oxşarını görüb təsəlli almaq istəyir. Deyirəm, əlim yuxuma gəlmir. Bir bacısının ne ikisaydı deyə bacısının yuxusuna gəlmir. Bacısını da görür ki, qıybət deyə bacı, bir qıybət qırma, bir də qanlı paltar yüyülməmişdir. Deyib, bacı paltar gətiyək. Ben hayatımda... Yaxşı, yaxşı. Ölüm, emin oldu, ben niye gittim bana? Bir daha de, toparla özünü, senin bir tane de evladın var. Bir daha de. Senin bir evladın da var, bak. Kızın var. Bir tane de belki de bir oğlun da var. Bakırlar, izleyirler. Yeri başkadır. Elbette, her bir evladın yeri başkadır, bir daha de. Ama sen belə eləməklə özün özünə ziyan eləyəcəksən, özün özünə ziyan vurursan. Gözüm gedibdi, gözüm biri yoxdur, üşüyədi, biri də 20%-dir. Həkimlər də deyir ki, bütün... deyir ki, Allaha qal. Məncə sən elə oğlunun o təsəllisini onun özündən tap, onun şəkillərindən tap. Yox. Niyə? Çünki... Oxşarı tapın, bəcə bir də təsəllü taparam, bəcə qoğum çıxdı. Allah balanıza rəhmət eləsin, amma əslində bu dözülməz bir dərddir və valideynin övladının oxşarını axtarmağı isə ikinci bir ağrıdır. Mən həyatımda ilk dəfədir ki, belə bir axtarışla rastlaşıram. Zahir müəllim, mənə hesab eləyirəm... Tam səmimi deyirəm, hətta efirə bəlkə də çıxmaqdan ötürü bizim əməkdaşlara da deyib ki, oğlum itibdir, onu axtarıram. Çünki bizim əməkdaşlar mənə informasiyanı belə veriblər ki, oğlu 2 ayda itib və onu axtarır. Yazı da... Yalan deyiləyəm, görə ona görə elə sizə dedim ki, siz birinci deyəndə mən dedim ki, zəhmət edin. Orada yalan dedim ki, bəlkə məni içəri bıraxasınız deyəm. Şükür verin. Zahir müəllim, bu problemlə bağlı olaraq bəlkə bir valideyni bir... təsəlli olaraq bir müayinədə bir kömək olunsun. Bu sənədlər sizdə qalıbdır. Nə baxdan sizdədir bu sənədlər? Sumkasında idi. Sumkasına götdüm. Siz bunu təhvil verməmişsiniz heç birisini? Xeyr. Yəni qanuna görə ümumiyyətlə ölən adamın sənədləri... Saxlaya bilər. Ölüm haqqında şəhadətnamə götürüblər və salam. Var mı ölüm haqqında şəhadətnaməsi? Oğlunuzu. Şəhsiyyət vəsiqəsi sadə elə bir təhvil verilir, ax, elə bir şey yoxdur. Bəs niyə müraciət eləməmişir? Yəni, bu sənədlər verilib, deaktiv olunur, daha sonra onun yerinə ölüm haqqında şəhadətnamə verilir. Mən çox söz üzrəm, bəlkə dəqiqləşdirək evladının ölməsini. Niyə müraciət eləməmişsiniz? Yox, özümdə saxlayadım. Bəli? Özümdə saxlayadım. Neçənci gün, hansı tarixdə rəhmətə gedib sənin oğlun? Ayın neçəsi idi? Haradasa müəllim, gəldi Həftələr yadımdadır. 6 bazar gəldi və... Ayın tarixi yadımdadır. Ayın haradasa 17-si, 18-i gəldi və... Hansı ayın? Haradasa... Ay... 2 ayın söhbəti olar da. Hansı ayın dəqiq yadımdadır? Elə bir gəldi və müəllim... Hansı ayın 17-si idi? Ay yadımdan çıxıbdı. 2 ay haradasa olar da. Gəlmişdi ki... Niyə 17-si yadındadır, amma hansı ay olduğu yadındadır? Yox, yalancı yəni elədir. 21-i axşamı idi deyəsən. Hansı ayın 21-i idi?
o ay yadımdan çıxıbdı. Ay 21-i yadımda qalır ama. Pulu apara, 2-3 günə gəlmişdi vəkin. İmtihanlar başlayan deyənə pulu apara, ora pullu məktəbdir, məktəb. Bakı biznes. Sənin ailə üzvlərlə danışa bilərəm mən telefonla? Xeyr, danışım. Niyə? Siz keçin rejissor otağına bir daha da zəhmət olmaz. Tərənə xanım sizi qarşılayacaq orada. Keçin, keçin zəhmət olmaz. Elçin. Yaş, yaş. Tamam, tamam. Doğrudan da biz qardaşı ilə əlaqə saxladıq. Qardaşı da etiraf elədi ki, keçən ayın 30-u, yəni bu ayın 30-u artıq 50 günə yaxınlaşır ki, Vidadinin cavan oğlu dünyasını dəyişib. Avtomobil qəzasında bir faciəvi şəkildə dünyasını dəyişib Elnur və indi Elnurun oxşarını axtarmaqdan ötürü studiyamıza gəlib. Vidadi, möhkəm ol qardaş, möhkəm ol. Çək əlini qulaqlarından danış, başını qaldır yuxarı. Vidadi, başını qaldır yuxarı, başını qaldır yuxarı. Bildiyimiz gəl, mən öyrəndim, maraqlandım ki, Vidadinin yaxşı fermer təsərrüfatı olubdu, özü məşğul olub, elə mi Vidadi? Bəli. Məşğul olubdu, yaxşı işi gücü olubdu, oğlundan sonra özünə təsəlli tapa bilmir, özünü ovuda bilmir. Və bugün yeganə təsəlli olaraq studiyamıza gəlib ki, bəlkə ona oxşar kimsə çıxar, təsəllisini ondan tapar deyə. Yəni... Şəkil də var da, biz müraciət eləyək, doğrudan da indi onu bənziyən varsa... Yəqin ki, var, mütləq var. Qoy buyursun, bura belə qəribə bir şeydir. Nə verəcək ona oxşayan adamı tapmaq sənə, Vidadi? Təsəlli onu da tapa bilərəm. Bir görüşər, əlaqələri yaranar. Bir təskinlik taparar da sənə. Keşi qarqı, bu təsəlli gələr. Belə bir axtarış mənə elə gəlir, indiyə qədər heç kim... Heç yerdə olmur, çox görürəm. Mən ilk dəfədir. İlk dəfədir. Bax, burdan mən söyləmək istəyirəm ki, bu avtomobil idarə edir. Sənin iki dənə balan var, e? Sənin iki balan var, Vidadi. Niyə məlim, mən ölməliydim. 19 yaşım vardı, kimə nə eləmişdi, namaz əhliydi. Vidadi, möhkəm ol. Elin balamı niyə qoydun? Nad yatmışsan yerdə, qoy buram yatasın. Bax, sən ağladıqca onu da narahat edirsən. Toparla özünü, Vidadi. Özümü toparlayamın, buram ağrı. O cür bala itimşəm. İnsan doğulur ölmək üçün, ölür dirilmək üçün. Bu həyat zaten... Ona niyə qeydi qurban? Bu həyat zaten hər birimiz burada qonağıq. Siz deyirsiniz ki, mən özümə qəst etmək istəyirəm. Qəst etmək çıxış yolu deyil. O indi, siz deyirsiniz, belə yaxşı oğlan olub, yəni bir cavan yaşda dünyasını dəyişib. O indi cənnətdədir. İnsan özünə qəst edəndə, siz bilirsiniz ki, bu böyük bir günahdır. Və o günahı siz qazanmamalısınız. Allah nə qədər ömür verəcəksə... İndi gözüm olub yalazlar olacaq. Oğlunuz oşaq. Vay, balar, vay. Yaxşı da, Vidadi, yaxşı, yaxşı. Zahar, mənim orada nə şəkildən pis düşübdü, niyə eləz ki bu? Oğlunun oxşarını istəyirsən, çıxsın ortaya ki, sən ondan təsəlli tapasın. Bəli. Elur, qayıt, gəl, bana. Yaxşı, Vidadi, mükəmmə. Yapma, yazır, gəlmə. Bunu da sakitləşdir. Vidadi, Vidadi, dik otur, Vidadi. Dik otur. Yaş. Mən yenə anladım, mən ölmüşəm, mən ölürsən, yox, haydi gəlin bana. Ağır dərddir bir valideyn üçün, təbii ki. Və mən burdan bir dənə bir şey söyləmək istəyirəm, Vidadi, bir saniyə, Vidadi. Mən burdan söyləmək istəyirəm ki, bax, avtomobillərinizi idarə eləyəndə nə olsun ki, adam şikayətçi olmayıb sizdən? Nə olsun ki, piyadada olubdur, velosiped sür... Vidadi, biraz sakitləş. Biraz sakitləş. Xahiş edirəm. Biraz sakitləş. Yəni, maşını idarə eləyəndə biraz diqqətli olun da. Bilirsiniz, bax siz, adam sizdən şikayət eləmədi. Hə, getdin evində rahat oturdun. Lap günah onun uşağında olubdur, velosipedlə çıxıbdır. Sən də biraz diqqətli ol da. Bəs bu maşını idarə eləyən insanlar,
Görürsünüz insana necə dağ vurursunuz. Görürsünüz insan necə... Biraz diqqətli olun belə məqamlarda. Mən bilmirəm, onun oxşarını tapa biləcəyikmi, tapa bilməyəcəyikmi, Vidadi. Amma ondan bir də olmayacaqsan, onu özün də gözəl bilirsən. O sənin balan Elnurdur. Oxşarını istəyirsən görmək. Yəni, oxşarı sənin yanında qalmayacaq ki, Vidadi, gəl. Zaur müəllim, övladını itirmiş atalar üçün xarakterik bir haldır. Amma övladının oxşarını axtarmaq bu daha patolojidir. Yəni, sinir sistemində pozulma baş vermə ehtimalı çoxdur. Və bunun oxşarını tapmadığı təqdirdə isə daha fəsadlı ola bilir. Ona görə də belə insanlara kömək eləmək lazımdır ki, rəhmətə getmiş övladının oxşarını digər balalarında tapsın. O birisi övladlarında elementlərini tapsın. Onda sakitləşəcək. Əkiz tayı var da, əkiz tayı oxşamırmı qardaşına bir o qədər? Qardaşın da rəhmətə getmişdi, onun adını qoymuşdu. Vidadi, Vidadi, Allah rəhmət eləsin balanıza. Mənə qulaq as, Vidadi. Övladınızın oxşar tayı özünüzsüz. Baxın, özünüz nə qədər oxşuyursunuz. Siz özünüzsüz o. Ona görə də özünüzə qəsd eləmək, özünüzə xəsarət eləmək balanızın ruhuna hörmətsizlikdir. Gör nə deyir, Rafiq müəllim, gör nə deyir. Baxın, Vidadi, o sizə oxşuyur. Özünüzə hörmətlə yanaşın. Bax, deyirsiniz ki, özümə xəsarət eləmək istəyirəm. Bəs onda balanız axı heç rahat yata bilməz, ruhu şad olmaz. Sizə oxşuyur. Baxın, oxşarı sizsiz. Baxın oğlunuza. O sizə oxşuyur. Siz oxşatmırsınız da, indi dərdiniz var. Amma kənardan baxanda sən oxşadırıq sənə. Doğrudan. Sənə oxşuyur. Öz oxşarın özünsən. Yox, indi oxşuyursunuz. İndiki halın oxşuyur. Və bu şəkildə eynən elə bilsən sən. Saç quruşuna qədər. Bunda post-traumatik stresdir. Depresiyadır. Depresiyadır. Bəli. Yəni, sənin ailən, çevrən, bir yaxınında varmı adamlar? Dəstək olurlarmı sənə, Ayvidadi, yoxsa? Hamısı dəstək olur. Nə söylüyorlar? Elçin, gəl sən elə mikrofonu saxla orada. Hə. Bir də anan istəmirsən. Bəs öbürsü uşaqların istəmirsən, Ayvidadi? İstəmirəm, uşağımın adına, anamın adını qoymuşam. Saxla, Elçin, sən. Hə. Bir qardaşımın adını qoymuş. Bilirəm, indi ananın adını qoyduğun adam qızındır da. Bəli. İndi onu çox istəmirsən, sən? İstəyirəm, ikisində istəyirəm, niyə istəmirəm? Bəs, öbürsü oğlum, onu çox istəmirsən? İstəyirəm, birinci oğlum odur, niyə istəmir? Bax, sənin ilkindir, sənin ilk balandır, ilk nübarındır, səni ilk dəfə ata eləyən adam odur. Bax, gör, necə bir dəyər qalır bu həyatda. Sənə ata sözünü deyən adam odur. Bəli. Sənə ata eləyən də odur. Və sənə ata eləyən adam... Bunu da istəyirəm də, ən çox mu istəmişim? İndi onu da istəmirsən, bunu da istəmirsən. İndi sən düşün ki, o birisi balalarının xətrinə dəyməzmi? Qızımı istəmişəm, mən çox qızımı fikirləşmişəm. Bunu da fikirləşirdim, gəldi, oldu belə. Yenə də oxşarın gəzirəm. Mən başa düşürəm. İndi bax, başa düş ki, səndə onun oxşarı da başqa bir adamın övladıdır. Yəni, o nə qədər sən ona bağlanarsan... O da şüşalda ola bilər, qohum çıxarıq, qan qrupumuz eyni gələr. Patoloji. 9 dənə də müəllim oxşarı var. Şəxsiyyət vəsqəsinə görə deyirsən, 9 oxşarı var. Bəli. İndi ola bilər ki, onun oxşarları başqa-başqa şəhərlərdə yaşayırlar, başqa-başqa yerlərdə yaşayırlar. Burada da ola bilər. Amma sən özünə biraz tox tutmalısan, Vidadi. Yox, müəllim, bilirəm, dünyasını dəyişibdir, amma biraz təsəlli onu tapa bilər. Təsəlli sən çox şeydən tapa bilərsən, Vidadi. Xeyr. Təsəlli çox şeydən tapa bilərsən. Xeyr. Onlara bir dəstək olmalısan. Onlar sənə baxıb çox pis ola bilərlər. Evlatlarım da görməsə, özüm görərəm da təhlükdə. Onlar da pis olurlar, onların xatirinə səbirli olmalısan. Bəs qardaşının adını niyə qoydun ki sən ona? Yaşatmaqdan ötürü? Adətən qoyurlar. Qardaşın cavan rəhmətə getmişdi. Bəli. Neçə yaşı vardı? Anam deyir ki, 6 aylığındaydı. Hə, lap körpə olanda dünyasını dəyişmişdi. Niyə o adı qoymaq istədin ki? Niyə başqa adı qoymadın ki? Mən düzdəyə belə şeylərə belə inanç kimi baxmıram. Amma sanki elə bil ki, taleyini yaşaymışdı bu. İndi fikirləşirdim ki, kaş imamlarımızın adını qoydu.
Adı neydi oğlumun? Elnur. Elnurdu. Bak, öbürsü oğlunun adı neydi? Nicat. Nicat. Kızının adı neydi? Selbi. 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 Selbi ananın adıdır da. Selbi ananın adıdır. Selbinin çizgileri bir oxşamır mı heç kardeşine? Kız da olsa her halde biraz böyle benzer. Bu deyirlər dayılarına oxşuyur, dayılar tarafına. Bu dayılar tarafı oxşuyur. Dayılarına münasibətin nətərdir? Kız kopya mamasıdır. Dayılarına, dayılarıyla münasibətin nətərdir? Yaxşıdır. Yaxşıdır. Yaxşı qayınlıq eləyiblərsə? Belə də. Belə də. Bəs o tarafı oxşayan adamı niyə belə tutursan, amma öz balalarını, o birisiləri tutmursan, hansı ki sənə oxşayanları, sənə daha çox bənziyənləri? Biraz negatif tərəfi oxuyanları bırax da, yəni biraz onları sərbəst bırax. O vaxt dayılıq eləyə bilmirdilər. Bu uşaq bilirsən dayısı ilə nətər bağlı idi. Oğul da ən çox dayıya bağlı olur, qız mamaya. Ay sağ ol. Ataya heç kim bağlı olmur, görürsən? Amma ata hamıya bağlı olur. Kız uşağı ataya bağlı olur həmiş. Kız uşağı ataya bağlı olur. Sən də sənə bağlı olandan yapışkinan. Artıq özün ağıllı, düşüncəli bir insansan. O, bu da mən istəyirdi, niyə? Hər ikisi, hamısı sən istəyir. Sən atasan, özü yaxşı atasan. Bakıdan gələn günü tadıyacağım da, üzüm əyağınızın altına, burada mənlə böyüklər var. Dedi ki, nata, gət üzünü, saçını qırxım, neynədim, qoymadı. Kaş qoyuydu. Elə yaxşı ki, qoymamısan bəlkə də. O daha pis təsir eləyərdi sənə. Nə yaxşı ki, qoymadın? Nə yaxşı ki, qoymadın? Xaş eləm, oxşarın istəyir. Yaxşı, bir daha yaxşı. Yaxşı. Mən elə gəlir ki, oxşarı çıxar ortaya. Çıxar, niyə də yox? Niyə də yox? Sən də təsəllini ondan taparsan, rəhmətə gedən oğluna bənzər bir insan çıxar ortaya, sən də təsəllini ondan taparsan, niyə də yox? Görüşərsən hərdən, ünsiyyət saxlayarsan, niyə də yox? Olar. Belə adamlara zaman deyilləri var. Zaman müəllim, bir də sizə sual... Xaiş eləm sizdən. Evlatlarımız şəhid. Elnur Üşüya deyə getdi. Xaiş eləm, Üşüya da getmək istəyir. İnşallah, orada gedərsən, Allahın köməkli ilə. Portala yazılırsan, qəşək səni göndərirlər, avtobusla gedə bilirsən. Qardaşın da gəlir, indi studiyaya gəlir. Gəlsin, bir ondan da söhbət eləyək, danışaq, sənlə də danışaq. Çıxar oxşarı, niyə çıxmır ki? O qədər oxşar insanlar var ki, o qədər bənzərlər var ki, o gün TikTokda mənim qabağıma bir dənə video çıxdı. Belə baxdım, baxdım, elə bildim özümə. Şoka düşdüm özümdə, doğrudan deyirəm. Belə elə bir video idi ki, baxdım, belə dedim, ay Allah, mənə necə, adam özü-özünə bənzədə bilmir axı da, çox nadir hallarda sən özünə bənzədə bilərsən kimisə. Belə bir dənə videoya baxdım, dedim, bu mənəm. 2-3 dəfə fırlatdım videonu, sonradan görəm, yox, başqa adlı, başqa familiyadır, dedim, ondan sonra sakitləşdim ki, mənim videom deyil. Onda da mən Palqilinkada yoldaşımı da varmışdım orada. Mən atama bənzəyəm, belə gözüm qaldı kişinin üzündə. Bu dedi ki, bu mənə niyə bir çox baxırıq? Elə oldu, bir-iki gündən sonra ondan yenidən görüşüb. Bənzəmək var, bənzəmək var. Eyni idi, son vaxtları idi. Belə şeylər olur. Yəni, bu müraciət eləyə genə... Hamının doğması rəhmətə gedəndə onun bənzərini axtarır. Sən elə bilmək ki, bu təkcə səndədir, bir daha deyil. Gözü gəzəcək kimsə, mən birinci dəfə görürəm, mən axtarıram oxşar. Bir xanım zəhv vurub ki, mənim oğlum onun oğlunu oxşuyur. İndi Gəncədədir, indi şəkilin deyir, başım çıxmır, amma şəkilin çalışıram ki, indi göndərəm. Şuşa 29-cu polis bölməsindədir axı bunun oxşarları, 9-cu da. Yəqin indi ora gedib də, bir daha deyək, yəqin gedib gəzməyə, Gəncəyə gedib. İndi axtaracaq, Zaur müəllim axtaracaq, çalışacaq, tapaq. Özünüz də gördüyünüz kimi... Zaur müəllim, qal qrupunda soruşur. Bir daha deyək, mənim sözüm sizədir, sizədir. Mən nadir hallarda susqun oluram və sizi veriliş başlayandan sizlə başladı. Buna içində övlad sevgisi olan, valideyn sevgisi olan heç bir bəndə biganə ola bilməz. Vidadi, mənə qulaşırsınız? Mən sizin üçün danışıram. Bəzi həkimlər və ya psixologlar deyə bilərlər ki, psixologlarımız deyə bilərlər ki, və haqq da qazandıram, onlar elm baxımından deyə bilərlər ki, siz depresiyadasınız və övladınızın bənzərinə oxşadırsınız. Amma hər birimiz xaricə üst tutsaq və xarici fikirləşsək, xaricdə nə cürdür? Orada öz iradələri ilə
Has ki xəstə insanlar var, onlar öz orqanlarını donor kimi özlərindən sonra böyrəyinəmi, ciyərinəmi, ürəyinəmi, ürəyinəmi və yaxud başqa bir orqanınımı deyir ki, bilir ki, ölüm həddindədir. Deyir ki, məndən sonra əgər o kiməsə ömür verəcəksə, mən onu könüllü verirəm. Və belə olan halda həmin o hansı ki orqanını verir ehtiyacı olan şəxsə, həmin o rəhmətə gedən insanın yaxınları həmin insanla ömür boyu dost olurlar. Ki mənim yaxınımın, bacımın, övladımın, yoldaşımın ürəyi ya böyrəyi, ya nəsə, hər hansı bir orqanı, daxil orqanı. Başqa bir insan yaşadır. Əslində bizdə sadəcə olaraq belə bir qanun yoxdur ki, meyitə götürmə. Yəni mən indi ona gətirirəm sözümü ki, burada çoxda müzakirələr gedir, sadəcə belə bir qanun qəbul olunmur. Psixoloqlarımız söyləyir ki, depressiyadadır. Əlbəttə ki, depressiyadadır. O bundan sonra 40 ildə depressiyada olacaq. Cavan bir igid balasını itirib. Vətən uğrunda şəhid olsa, özünə təsəlli tapar ki, balam şəhid oldu, başqa şəhidlər kimi zirvəyə ucaldı. Amma ehtiyatsızlıqdan evdə gözləyərkən, faciə bir şəklində o uşağın... Şəhid olaydı, mən bugünə düşmüyüm. Bax, mən dediyim söz, mən dediyim söz ki, yenə özünə bir valideyn təsəlli tapar ki, başqa valideynlər kimi vətən uğrunda oldu. Amma faciəvi bir şəkildə o bundan sonra 40 gün yox, 40 ildə sakitləşə bilməyəcək. Və mən çox başa düşürəm ki, bənzərini bəlkə sığallasa, bəlkə bir çay içsə, əlindən tutsa, bəlkə həftədə bir neçə dəfə alaq baxsa. O qədər olsun, çünki o nə qədər bənzərlər gəlsə, o bənzərlərin hamısında öz oğlunun hansısa nişanəsini axtarmağa çalışacaq və onları ona tam olaraq o olmadığına görə onda bəhanələr axtaracaqdır. Bu sadəcə olaraq bir ağır periyoddur onun üçün. Zamandan keçməsi üçün. Bəli, bu periyoddan keçirmək. Yox, istənilən vəziyyət, bura 50 dənə bunun oxşarını gətirsək, bu qardaşın Elnurun, Elnurdur da, hə? İstədiyin ondan oxşarını tapa biləcəyəmi yoxsa? Yox, yox, mümkün deyil. Yəni, o hər əsində bir bəhanə. Çünki o bilir, o dərk eləyir ki, eyni zamanda ki, onun oğlu deyil. Və ona görə də deyəcək, aqı yox, qulağı belə deyil idi mənim oğlumun, burnu belə deyil idi, qaşı belə deyil idi. Yəni, o onu axtaracaq. O, dolayısıyla onu axtarır. Dolayısıyla o, düzmü deyirəm, Rafiq bəy? Qardaşım da telefonda çox klipləri var, görüntüləri var, xaric eləm, zəng eləm, onu assın burada, nə olur? Yaxşı, yaxşı, bir də gözlə ata, bir də gözlə... Görün nə oğludur, idmançıydı həmin. Əgər insanın rəhmətə getməsi ehtimallı olunursa, xəstədir və yaxud döyüş bölgəsindədir, bunlar depresiya vermir. Bəli, çünki bir beynində bir informasiya var ki, burada ehtimal var ki, burada ölüm riski də var. Amma gözlənilməz bir şəkildə övladını itirmiş atalarda bu cür hallar baş verə bilir. Bu depresiyanın ağır forması frustrasiyadır. Baxın, Zahur müəllim, bunlar övladlarının oxşarını axtarmaqla təsəlli tapmayacaqlar, boyu uyğun gəlməyəcək. Bəli, mən dedim ki, burnu, qaşı, gözü, saçı. Və oxşarını, görürsünüz, rasionallaşdırıb, 6 nəfər var. Və o 9, olsun 20 nəfər, o tapa bilmədiyi təqdirdə insanın gözləntiləri ilə təmin olunma hissi arasında uçurum əmələ gəlir, tapmayacam. Onda daha pis ola bilər. Ona görə də biz ataya... İndidən yardım eləmək lazımdır. Bəli. Və mənə elə gəlir ki, qohumları birinci yardım eləməli idi ki, aparsınlar, bir məsləhətləşsinlər, bir psixoloq yanında. Yəni, keçmiş olsun, dərdiniz ağırdır, başa düşürəm, Vidadi, gələndən, əslində gəlib bizim başlanğıc necə oldu? Bizdə informasiya var ki, Vidadi oğlunu axtarır. Uşaqda hə, əməkdaşların hamısına söylüyüb ki, mən oğlumu axtarıram, itkin düşüb, bizə də verilən ilkin məlumatdır və biz də qəbul eləmişik, dəvət eləmişik yuxarı. Və bura çıxanda, mən studiya çıxanda mən şoqdaydım, özünüz də gördünüz, mən matmətdəl qaldım ki... Bizdə yanaşdır ki, haradan çıxıb, yəni mənə də qəribə gəldi ki, birinci itkin olmağı mənə qəribə gəldi ki, boyda universitet bitirib falan, nə baş verə bilər ki, adam itkin olsun. Sonradan artıq söhbət əsnasında bəlli oldu ki, oğlu rəhmətə gedir və oğluna bənzər bir adam axtarır. Ümumiyyətlə, bu adamın malicələri zadı gedirmi, qardaş?
Nətərdir vəziyyəti? Nə baş verir? Mikrofona zəhmət olmasa. 200-dən bir də yaşayır məlum. Yaşayış yer oradır. Biraz alın da, bulurluyum senin için. Uşaq yolu keçəndə maşın buluqdu. Bu da 50 gündür də bildiyimiz qədərini. Keçən ayın 30-unda... Mayın 20-si. Mayın 20-sində. Mayın 20-sinin. Mayın 20-sində. 9-10 arasında. Aha. Bu sürücünün səhlənkarlığından idi, yoxsa yaxın saxlayın mikrofonu? Yox. Uşaq görmüyüb də maşını. Keçi yolu keçəndə sürət yolda. Yəni keçmək olmazmış yolda. Betonların arasından keçib betonların, yolu bu taydan... Betonların arasından keçəndə Kamazı alqoma keçib maşın sağdan. Kamazı görüb maşını görmüyüb. Velosipedlə olub. O adam gəldi mi qapınıza bir heç olmasa? Bəli. O vuran adam gəldi mi qapınıza? Çox gəldilər. Çox gəldilər, hə. O da böyük bir faciədir. Onlar üçün də faciədir də. Sürət yoludur, keçib yolu. Nə bilsin ki, belə bir hadisə baş verə bilər. Gözlənilməz bir hal. Bəs o uşaq böyük uşaq idi. Nə əcəb onu düşünməyib ki, buradan o tərəfə keçmək olmaz, bunu eləmək olmaz. İmtihana görə mikrofona zəhmət olmasa. Restoranda internetə görə keçirmiş. Gün imtihana girmək üçün. Aa, imtihan, onlayn imtihan verməkdən ötürü yolu keçirmiş. Hə, altı bazara düşüb, internetə görə keçirmiş. Şəhərdən təzə getmişmiş. Getdiyi gün olur. Bəs orada, oradan ora keçməkdən ötürü bir keçid varmı, yoxsa yoxdur mu? Keçid, belə... betonlarını ara qoyublar. Yox, ümumiyyətlə, bəs oradan o tərəfdən keçid o tərəfə keçmək üçün keçid yoxdur ümumiyyətlə. İstəyən var, iki dənə, biri o tayda, biri bəli. Biri o tayda, biri bu tayda. Aa, bu Qaradağ yolundakını deyirsiniz siz? Yox, Muğanlı istəyənqası. Kürdəmirə posta çatmamış. Muğanlı dayanacağı. Hər iki tərəfdə də dayanacaq var. Bəli, bəli. Bəs o dayanacaqda buradan bu tərəfə keçmək üçün yol qoyulmayıbdır, heç nə? Yox, yox, qoyulmayıbdır. Piyada keçidi də yoxdur. Qoyulmayıbdır. Ya, məsəl, ən azı bir heç olmasa, 1 kilometr o tərəfdə, 1 kilometr bu tərəfdə var? Yoxdur. Bəs o cəmaat o taydan bu taya necə keçirlər? Elə bu vəziyyətdə keçirlər. O da nə qədər şikayətdən sonra gətdilər, daşı araladılar ki, malqara keçmək üçün belə. Daşı aralayıblar ki, cəmaata keçsin, ümumiyyətlə maşın vursun, öldürsün. Orada Zahir müəllim, bir mənim şahım deyil. Bir neçə dənəsi. Bir neçə dəfə belə hadisə baş verib orada. Yəni, piyada keçidinin, mən düzdür, dəqiq bilmirəm hansı istiqamətdən söhbət gedir, sizin sözünüz əsasında deyirəm. Yəqin ki, orada bir, indən sonra bir nəzarət olunsun ki, görək bu yolda nəsə... O, ümumiyyətlə, o tərəfdə yaşayışdır çox bu tərəfdə. Çox olur orada hadisə, çox. Hər ikisi yaşayışdır? Yaşayışdır. Sağda da var, kət, böyük kət var, kətlərə yol gedir, solda da ki, yenə bu qaçqınlar olan yerdir. Dayanacaq varsa mütləq keçid də olmalıdır. Hər üç tərəfdə dayanacaq varsa keçid olmalıdır. Var, sağda da var, solda da var dayanacaq. Bəlkə məsafə uzaqdır, cəmaat getmək istəmirlər ora. Çox yaxındır. Yox, yəni keçidin məsafəsi deyirəm, bəlkə uzaqdır deyə. Ona görə ərinirlər, o boyda yolu gedib orada keçib. Yox, o keçid ardısa gedir, çıxır stansikarara, bir də Muğanlıya, belə kətkarara, Xınısıya. Çox uzaqdır da, yəni. Çox uzaqdır. Ona görə. Amma vətəndaşlar oradan mütəmadi istifadə edirlər də o tərəfə, bu tərəfə. Bəli, bəli. Yəni istifadə elədiklərinə görə orada ən azı nəsə qoyulmalıdır da. Ya tələb, tələb varsa təklif olunmalıdır da mütləq şəkildə, elə deyil? Əlbəttə ki, təbii ki, əgər orada yaşayış masividirsə, əgər orada dayanacaq varsa, yoldaşlar söylədilər məndən öncə, təkrarçılıq çıxmasın deyə demirəm. Əlbəttə ki, bununla bağlı pişixot mu olmalıdır, yeraltı üstü keçid mi olmalıdır, ya yerin üstündən mi keçid olmalıdır? Yəni, bir şey olmalıdır ki, əgər orada hər iki tərəfdə yaşayış masiviləri var. Məsələn, gəlin etiraf eləyək ki, bəzən yeraltı və yerüstü keçidlərdən insanlar istifadə eləmirlər. Var, orası var. Bax, məsələn, mən burada bu parlament prospektində bir universitet məktəb vardı, 20 nömrəli məktəb. Bəli, bəli. Məktəbin düz qarşısından, altından bu birisi tərəfə yeraltı keçid var ki, hamı keçsin. Hamı, mən oradan, hər gün oradan gəlirəm də işə gələndə. Siz inanmazsınız ki, dərs vaxtı valideyn uşağının əlindən tutub asfaltın ortası ilə gəlib keçir belə.
Hala hatta orada bir hadise olmuştu. Bir uşağı maşın vurmuştu. Yani çok mu yani istifade eləmirlər. Bəzən insanlar da istifadə eləmirlər. Elə gəlin hər şeyi yer altı keçid dikilsin, yer üstü keçid dikilsin. Yer üstü keçid dərnəqi şosesində var. O gün mən görürüm yer üstü keçidin altında daşın üstündən ayağını aralayıb belə keçir. Bu bu keçidi tikiblər də buradan keçkinə. Yani onu deyəndə bunu da demək lazımdır. Çox mu hadisələr olması gərəkdi? Çox mu ölülər olmalıdı ki insanların bu qanına bu istilik keçsin ki qanunlar və yaxud hansısa bir tədbir görüləndə ona riayət eləmək lazımdır. Aydındır. Bəs indi qardaşınız deyir ki mən oğluma oxşar bir adam axtarıram da. Yəni dərmanları, müalicələri olur. Mən başa düşürəm, ağırdır, çox ağırdır. Mən başa düşürəm. Dərmanı özüm aparmışdım həkimə. Ha. Nerv patolova. İkinci yəqin bizdən sonra ikinci kursu qəbul eləməyib. Malcaz. Zal müəllim, mənim 5 nəyim yoxdur mən. Sadəcə balamı gəzirəm. Oxşarım. Mənim heç nəyim yoxdur. Əlbəttə sənin heç nəyin yoxdur. Başa düşürəm səni. Xahiş elə mənim balam nobillərinə şəkillərini ver. İdman şəkilləri zatlar var. Onu da görsün. Yaxşı da yaxşı. İdman istidir balam. Getmək istəyirsən. Şəkillərini götürüb gələrsiniz. Yaxşı, qardaşınla get götürüb gələrsən. Get qardaşınla götürüb gələrsən, Vidadi. Şəkilləri götürüb gələrsən də qardaşınla get. Telefonda var. Hə. Gedin götürüb gələrsən də Vidadi. Vidadi. Get hələ sabahda burdayıq, ayın axırına kimi burdayıq. Get qardaşınla. Oxşarını bu dəqiqə görməyəcəksən. O gəlməlidir ki, sən onun oxşarını görəsən, baxasan. Yaxşı, Vidadi, narahat olma. Çıxan kimi biz sənə xəbər eləyəcəyik, gələrsən. Çıxmayın hələ. Sən indi yola salaq, Vidadi. Qardaşınla gəl. Yox, narahat olma, Vidadi. Mən sənə bir şey deyim, bax, mən sənə bir şey deyim. Yox, narahat olma, incitmir. Yox, biz incitmir. Heç incitmirsən məni. Sadəcə olaraq, o sən dediyin adamlar uzaqda ola bilərlər. Məsələn, Gəncədə, Şuşadan, hardansa. Hə. Yox, qardaşın niyə getsin ki? Qardaşınla sən get, biz zəng gələn kimi. Yox, mən bura kimi özüm gəlmişəmsə, burdan özüm xarə edirsən, gedək. Gedək də, gedək. Yox da, veriliş qutarana qədər məlum, xahiş edirəm, qalın. Birdən oxşarını görərəm də. Oxşarı illa müəllim tapar nömrəsini atar, gedib evində görür. Yox da, qutaran, sən get, incimə də, özüm gələcəm. Gedək də gəlmişəm də. Yox da, sən get, mən gələcəm. Bilirəm, sən işləsən, get, mən özüm gələcəm. Gedək də, bilirəm. Yox da, özüm gələcəm, evin yerini də bilirəm də, get, mən veriliş qutarana qədər özüm gələcəm. Peki, gözləyəsiniz siz də? Sən get, mən gələcəm də, sənin işin var, sən get. Məncə gözləyin siz, yaxşı. Gözlüyün bərabər gedərsiniz. Onda proqram qutaranda gedərsiniz. Düşünürsən ki, proqramın sonuna qədər gələ bilər? Kimsə, yəni oxşar? Ürəyimə damıb. Ürəyimə içi də damışdı, balam içində də çıxdı, yola qoymadım. Axırıcı dəfə çıxdı başım. Damışdı ürəyimə, zar məlum. Tamam, yaxşı, sakit ol.